Hərbiçilərimizin və düşmən təxribatı nəticəsində zərər dəymiş vətəndaşlarımızın dəstəklənməsi məqsədilə Azərbaycan Mərkəzi Bankının tövsiyəsi ilə Azərbaycan Banklar Assosiasiyasının üzvləri olan banklar yeni qərarlar qəbul edib. Həmin qərarları təqdim edirik. Torpaqlarımızın azad edilməsi uğrunda döyüşlərdə şəhid olmuş hərbiçilərimizin banklara olan istehlak kreditləri və onlara hesablanmış faizlər və digər ödəmələr tam həcmdə silinsin. Düşmən təxribatı nəticəsində həyatını itirmiş mülkü vətəndaşlarımızın banklara olan istehlak kreditləri və onlara hesablanmış faizlər və digər ödəmələr tam həcmdə silinsin. Hərbi əməliyyatlar zamanı yaralanmış hərbiçilərin banklara olan kredit ödəyicilərinə faizlərin və digər ödəmələrin hesablanması 27 sentyabr 2020-ci il tarixdən tam dayandırılsın. Torpaqlarımızın azad edilməsi uğrunda döyüşlərdə şəhid olmuş bank əməkdaşlarının ailələrinə şəhidin 1 illik əmək haqqı miqdarında vəsait ödənilsin. Torpaqlarımızın azad edilməsi uğrunda döyüşlərdə yaralanmış bank əməkdaşlarına onun 3 aylıq əmək haqqı miqdarında bir dəfəlik maddi yardım ödənilsin. İctimaiyyətə məlum olduğu kimi, ölkəmizdə hərbi vəziyyətin elan edildiyi nəzərə alaraq cəbhəyə səfərbər edilmiş döyüş bölgəsində yaralanmış şəxslər haqqında və digər əlaqədar məlumatlar məxfi xarakter daşıyır. Bu barədə bankların da məlumatı olmur. Bu səbəbdən banklar tərəfindən müştərilər haqqında əlavə məlumatlar yalnız onlarla kredit ödəyicilərlə ilə bağlı əlaqə saxlandığı zaman məlum olur və banklar müştərinin kredit tarixçəsində nəzərə almaq üçün müvafiq qeydlər aparır. Bu kateqoriyadan olan şəxslərin kredit ödəyicilərinin yerinə yetirilməsi ilə bağlı hazırda hər hansısa bir tələb irəli sürülmür və kredit tarixçələri pisləşdirilmir. Qələbə bizimlədir.